Karanga, premier kampanya gələdə olsak 7,5 kilalık çöplə 7 kilalıkını 4 milyon son satıbdılar. 7,5 kilalık 4,5 milyon son satıb duran nərsələrimiz nağı 3 milyon 900 milyon sizi kanalıza açıb gəyən abunəçilərizə 3 milyon 900 milyon son satıb duran 4,5 satıb duran vəzilərimiz 600 milyon sizi kanalızdan gəyən abunəçilərə qayıtıb gəlişdirib bərəmiz. Tefalın mega kampanyanın original Polni 1 il garantiyaları boladığa bu vəzilərimə Padelka, bazar vəzəmiz. Ovan, komentar yazdığın üçün 300 min sondan satı tutmuz ağa. Bu vəzdi. Komentar yazdığın adama özlərimiz, tənliyimiz, xuda xalası. Bu nəsəni bərəmiz ağa. Haqlasala, bu neyim? Haqlasala, ağır ütkən bərəmiz ağa. İndi ağa sezon vəzləri ötəmiz, qaz plitələrimiz, asortimentimiz köp olad ağa. Asortimentimiz köp. Karanga, qaz plitə soruydu adamlarımız üçün. Büdcət nirak variantlarımızdan bazı köp adam biz üçün soruydu. Gəlinə, öyə. Büdcət variantlarıma bağı. Qaz plitələrim qaran. Bula məsələn 1 milyon 800 milyondan başlayıdı. Ava. Ta 2,5 milyona zor lüks variantları boladı ağa. Assalamu alaykum, hörmətli kanalımız azaları, sağ olmalısınızlar. Assalamu alaykum, Muzaffırda yürüyən ağala, əpkələ, ülkələ. Bugünkü videomuz xuda xalasa sizlərə mənfəətli boladı, əcayib video boladı deyən ümiddə mən. Bu dükkanımız xuda xalasa əvvəl arxam görsətmədik. Ürgen şəhri, Nitoqa, Xarəzm vilayəti boyunca ən arzan bitovi texnika dükkanı da verdim. Bugün şunu narxlarla bilən danışdırıb ötüşə hərəkət qılamız. Videomuzun axırı nəcə görünlə, yakınlarınızda tarqat bərinlə. Mən haqiqatdanam özümə biləmən, arzanlıqını istərəm. Arzanlıqını bilsəyizə kommentarədə yazıb, bir yakınlarınızda taşaq qoyunlaşı videonu. Reklama bəlişi haqla uçu tədbirkarla bosa, mənim ömürüm 97'lik 458-50-50. Bemalal müraciət qılınla, əcayib qılıb fəaliyyətlərinizi reklama qılıb bərəmiz. Adresini çüntürəmiz, içana girəmiz. Adresi Ürgen Şəhər, Xarəzm balıqları, yəni Xarəzm balıq tamamları doğrusunda caylaşqan bu dükkanımız. Bən tərəfimiz Ürgen Şəhər, Olimpiya Stadion, özü Xarəzmdəyi en kətdə Olimpiya Stadionumuzu yanqınasında caylaşqan. Bən tərəfimiz Rasentir Gim Bazara gitədi, Daritaldan gələsiz. Vusal Toyxananı Marentir etkəsəyizə bola verədi, köpçülük bilədi. Şunun yanqınasında caylaşqan. Yine yazık koydu kətdə etib reklamalar. Citronic, reklamalarına qaranda Citronic, Loretta, Volmir. Əsə gittik, narxları bilən danışamız, sizə kommentarədə fikirlərinizi yazınlar. Arzan bolsa arzan, qımmat olsa qımmatda fikirlərinizi bildirib para verinlər. Gittik əsə başlayımız. Başımız isə xuda xalasa həmmə üçün faydalı video olsun. Bismillahirrahmanirrahim. Assalamu alaykum. Xudayar, yaxşımız ha? Sağ ol, qaran yaxşımı? Nə yəngiliklə? Bir mikrofon bəni insanızı yəngiliklərini qılıb usta yenə. Bugün narx aytmasan, ötkən zapar kommentarlarını okudun axı. Aman axı. Narxını aytsın. Narxını aytmasa bu mıydı dedilər? Xuda xalasa bugün bombət baxalan aytamız. Həm də isə ötkən səfər kommentarən videoların teyini kommentarələn okudum ağa. Şuna indi bir strofum var məni patkistədə abunəçilər izdən. Xuda xalasa videonu axır nəçə görsələ, 3 dana padarkən bax kommentar yazıqan adamma üçün. Kommentar üçün çoğun bax. Strofun baxı. Strofun baxı abunəçilər üçün. Görüb bora verəsə, sən özün danışdır. Mən... Sənət qeyrə varib naxlarını sonra bilirəmək. Karanga qəsə, hazır sezon vəzlərimizdən başlayımız. Məsələn, pilsoz, avtomat kirmaşin, pol avtomat kirmaşin, sezon vəzlərdən başlayımız. Karanga, pol avtomat kirmaşinlarımızdan başlayıda olsaq, 7 kilalıq pol avtomat kirmaşinlarımıza 1 milyon 200 min somdan başlayıdı. Klasına qarab, modelinə qarab, sifəti ağa yaxşı boladı həməsində. Sifətinə qarab getərdi. 7 kilalıqlarımıza 1 milyon 400, 1 milyon 450 min soma çaba. 7,5, 8, 9 kilalıqlarımız əsə 1 milyon 700 min somdan başlayıdı. 1 milyon 900, 2 milyona çaba ağa. Necəyikə, içi necəyikə xillarım ağa. Necəyikə, materiallar yaxşı oladı. Import sportkələrim ağa. Bu nərsələn 2 milyon 200 min somdan. 2 milyon 200. Alana. Keyin ağa, avtomat kirmaşlarımız sezonları, bomba aksiyyat koydum ağa, avtomat kirmaşlarımın baxalarını. Karanga, premier
kampanyamı 10 kiloluk modeli başka dükkanlarda 7,5-8 milyon satıcılar kaçısaları zor parava rejimleri bolad 10 kiloluk inverter zor motor 10 yıl motora garantileri bağı. Bu nesemini baxasını zor atıp koydum. 5.300 milyon başka dükkanlara oxuşab 7,5-8 milyona satıp durup neresi yanına pilsos neresi koşup verir mən ağa. Ağa. 5 milyon? 5.300 milyon. Benim mən ağa deyəsinlə dur. Gəlişdirəniz mi? Üstündə qayıtıb bərəmən ağa. Abunatçılara qayıtıb gəlişdirib bərəmən. Keyin ağa karan. Taza modellerim gəldi. İmir kampanyanı Turetski brendim ağa. İmir kampanyanı zor modeli geldi, moşni içleri zor oladığı. Bu nesem bakasına zor etip koyup, ben başka dükkanlarda 4,5 milyon son, 5 milyon son satılıp tuttu. Bu nesem 2 milyon 800 bin son etip koydum. İşini mi? Alın, işi modelim 2 milyon 800 bin son. Polni bana tablo boladı, nastroykeler için. Bu modelim 2 milyon 800 bin son. Benim al diyesinler, ne yanına neresi koşup verip, kımatlaştırıp, bire bire alıp durdu köpümü cazlarımız, gelip durdular. Arzanımızda da okudu. Arzan ağa, 2 milyon 800 bin son gelsinler, ben kamadı, bırak kaldı, deyip oturmayımız. Bu neyse 2 milyon 800 bin son gelsinler durup. Dastavkeniz oydu. Dastavke, ustanovke, özlerimizdi boynumuzda. Ağa, şu bakada, lişin üstüne mümmiydi, 2 milyon 800 bin son içinde dastavke, ustanovkeleri. Bu ne? Ama, hemmesini mi? Hemmesini de baba, fakat bundan. Niye, hudutun aytalı. Dastavke. Xarəzm boyuca. Xarəzm boyuca. Xarəzm boyuca dastavki ustanovkalarınız bağı. Bemal adiyalarında buna lişit öləmirlər. Məsələn, bunun üstünə dastavka pulu 100 uzaq ekən dastavka pulu koşun, ustanovka pulu koşun demeyimiz. Karan ağa. Başka dükkanlarda İmir brendim 8 kilolukını satıp tuttular. 6 milyon som, 6,5, 7 milyon am satıp tuttular. Lekin ağa 8,5 kilolık BLDC inverter motor, 5 şumlu zor model ağa. Bu nesini 4,5 milyon som etip koyduk. Bomba akselet koyduk sizden arkadaşlar. Dastavki ustanovkeleri içinde oladı. Hürmetli kanalımız azaladı. Narxını bir sürüştürük görün neden kommentarlarda yazın da sizden fikirlerinizi. Beymen al bakan salsırıp gelersin de bakama cevap veremen ağa. 4,5 milyon son dastavki ustanovkeleri bilen 8,5 kilolık 8 kilolık emez. Karanga brand ve story adamlarımız için LG kampanyamın iki bağı. Bu nerselerim kaçısını 6,5, 7, 8,5 kilolu kaça bazır. Bu nerselerim 4,5 milyon somdan başladığı ta 5,5 milyona çaba. LG. Avan. Kena duhovka azı sezon nüvəclərim bayınən, duhovkalarım. Premier kampanyanın 36 litrliki. Bu nerselerim lüks variantağı 650 min somatı bərəmən bu vəcim mi? Premier. Alın, abunatçıları sizin kanalınızdan gelseler, yenem skit getirip geliştirip, çot getirip veririz. Kanalımıza abone olmayla, yengiliklerini güzeltip para verirsen bize kanalımıza, huda halasa, optum yeri yine. Bantamanda, şu duhov gelen 45 litrelikler var. Modeline karab 700-750 milyon, 800 milyon maça var. Bu modellerim, litrine karab ağa, ta 70-80 litrelik aça var, ta 1 milyon 450 milyon maça var. Keyin ağa, karan. Turetski'de kurdu. Alın, bu Türkiye ile savunmasını. Bunda karanga, Daewoo kampanyamı 6, 7-10 kilo aça modeller buladığı. Karan, bu modellerim 6 kiloluğu. Bu neresem 3,5 milyon son. 3,5 milyon? Alın, sizin kanalınızdan gelseler, yenem geliştirip, çok getirip veririz. İbunda ise 7 kiloluk modeli 3 milyon 700 min son. Funksiyeleri köp, barabanları zor oladığı, polni tablo. Ya knop keli, ekran yok da oturmuydular. Bu modelim 3 milyon 600 bin som. Bu modelim 3 milyon 600, 3 milyon 700 bin som satıp tutmaz. Geliştirip veremiz ağa üstünde bunu açılara. Dastavki ustanovka içinde oladı karan. Banda karan. Ben sana ikle gerek olsa bir de taporesle xaladın ikle asartı mıydı karanla. Ötemiz az kuda xalasa. Karanga yenem import Samsung enenevi brandımız oğan. Bu neyse padelke nöksüze çıkıp durgan vəclərimizə məsağı 10 kiloluk ahırgı çıkan modelleri barabanları zor kətdə oladı. Məsələn yadlarına çıkıp qaladı olsa dabafkələri boladı kətdə yeri. Deyimən al dabafkə təvrədilə. Import ahırgı zborke ahırgı çıkan modelleri funksiyaları köp. Ağa bu 10 kiloluqları 7,5 milyondan 10 milyona çaba. Hazır videomuz çözülüp getməsi üçün model köp ağa. Videomuz çözülüp getməsi üçün qısqa-qısqa tip üçün tribut əmə. Ütik, nərsələn sonra tutla. Ütiklərim ağa 250-200 min sondan başlayıb original padelka bazar vəcəm. Həməsinin garantiyaları boladı ağa karan. Banda ya strafon dəgən vəcəm ağa. Haqlağan adamı 3 adam təllimiz ağa. Komentariyələriz, Instagrama koyamız bunu. Şu da bərdik inəyin.
aldan üçün. Avan ispat üçün alda binətmimiz. 3 vəc bərəməndə dimağı. Haqlan adamla çox haqla salayın. Aktiv alın mega kampaniyanın original. Polni 1 il garantiyaları boladağa bu vəclərimə. Padelka bazar vəcəmə. Belə verəcək misən? Avan komentar yazın üçün 300 min sondan satıb tutmuz ağa. Bu vəcdir. Komentar yazın adama özlərimiz tənliyimiz xuda xalası. Bu nə səni bərəmiz ağa. Haqla sala. Bu nə? Haqla sala ağır ütkən bərəmiz ağa. İhtiyacından gətir. Avan kimə nə o gərək oladı olsa. Avan. Düşündüm. Qarayın və xürmətli kanalımız azaları. Əgər kommentar yazsayız da, haqla sayız da, nə? Tefal. Haqla sayız da, ütük. Kimin ihtiyacı olsa, kommentar yazan üçün 300 min sonluq tefal, 300 min sonluq ütük. Xalaqanlarınızı ala verəsə, ispatını görüş üçün bəlgən bəlməyənini Instagramda abuna boqqasın. Nə odab yazılsa? Zərə plus məşi texnikə də sizlə. Çıqadı. Çıqadı. Instagram profilimiz. Ekranam çıqaq qoyamaq bu xalasa. Rəngə, kmatraq və brend və soraqana klientlərimiz üçün, mücazlarımız üçün Tashiba, Loretto, italyanski brendlərimizdən bağı. Karan, bunda inək Tashiba'nın 12 kiloluq ba, 12-yə 8-ə qoyub, köp adam 8 kiloluq da boylaşım ki, yox. 8 kilo da gəndə bısı suxu və sasaz üstüzə git-git arədən 8 kilo çıxıb bərk bilədi. Karan, bunda Loretto, italyanski brendlərin bu, 10,5-8 kiloluq, 6 kiloluqların bu, bunların baxalarına gələdə olsaq ağa, bula 5 milyon sondan başlayıcı 7-7,5 milyon açar bu. Quru arzana nəsə, kımatraq nərsə, alaq uçulaq olsa, əmmə nəsədən göstət tutdular. Arzanan bakın matam. Karanga, premier kampanya gələdə olsaq 7,5 kiloluq köplə 7 kiloluqını 4 milyon son satıb tutdular. 7,5 kiloluq 4,5 milyon son satıb duran nərsələrimiz nağı 3 milyon 900 min son sizin kanalınızı açıb gəyən abunəçilərizə 3 milyon 900 min son 4,5 satıb duran deyəcəm. 4,5 satıb duran vəzlərimiz nağı 600 min son 600 min son sizin kanalınızdan gəyən abunəçilərə qayıtıb gəlişdirib bərəmiz. 8 kiloluq Soridon adamlarımız üçün, mücazlarımız üçün premier kampaniyanı modelləri 4,5 milyon sondan başlayıb, 5,5 milyon son maça bax. Model köp üçün türədən olsam ağa, karan. Bana məsələn, hansı toy sezon başlandı, kiz üçün, gəlin üçün, Soridon mücazlarımız üçün büdcətini iraq, arzanaq vəclərimizdən bax. Karan ilə, Monix kampaniyanı 8 kiloluq model ağa, inverter motor olub, 3 il polni qarantiyaları bax. Bana polni sensor oladı ağa. Tufta ünlü vəcəməz, puluna zor vəcəqa. Bu nəsəm mi? 4 milyon som. Kanalınızdan gəyənə bundan çıxış. 4 milyon som, 8 kiloluq nətib bərəmənə. Banda qarangız, 6 kiloluq modellərim mən bu Monix kampaniyanın həməsi inverter motor ağı. Polun 3 il qarantiyaları boladı bulanı. Qarang, bulanı baxasan, gələdən olsaq, 2 milyon 800 min somla 4 milyon 3 milyon 200 min son məsələ, özür. Sizin kanalınızdan gəyən bu naşlarınızı ətib bərəmiz ağaçı baxalada. 2 milyon 800-dən 3 milyon... 3 milyon 200 min son məsələ. Avan. Karanga, marazinliklərimiz az sezon bulmasam, baxalan çox gətib qoyubmız. Marazinliklərim 2 milyon 800 min sondan başladı. Ta 9,5 milyon açıb bağa. Bula, məsələn, xalasala vitrini, xalasala üst yapıq, xalasala bir eşitlərəm bağa. Bunun modellərim. İndi ağa sezon nüvəcləri ötəmiz, qaz plitələrimiz, asortimentimiz köp oladığa, asortimentimiz köp. Karanga, qaz plitə soruydu adamlarımız üçün, büdcət nirək variantlarımızdan bazı köp adam kiz üçün soruydu gəlinə, öyə, büdcət nirək variantlarımdan bağı. Qaz plitələrim karang, bula məsələn 1 milyon 800 min somdan başlaydı, ta 2,5 milyona zor lüks variantları boladığa, brand nüvəc, kımatraq qaz plitələr gərək desələ karang, Defeslərim bax, çistik Belarusçı, əvvəldən gələ atıran vəzlərim. Belarusçı, Defes qaz plitələrim bağı. Banda, Türkiyəz, Borkəli, Loretto, italyanski brendlərim iki bağı. Bunların kaçısvaları zor. Bunların baxalarına gələ dostaq ağa, bunlar 3 milyon somdan başlaydı. Kaçısını zor import vəzi gərək deyənlər üçün. 3 milyon somdan başlaydı, ta 4,5-5 milyon açıb bağı. Karan, məsələn, qaz plitələrim türü köp ağa, karan. Bu modelim inək zor, lüks variantı oladı. Bana duxovkələrəm zor, kaçısın, 2 qat şişəl oladı ağa, üstləri zor, metal. Buna əsəmini baxasan, gələdə olsaqa 2 milyon somət bərəməm buna. 2 milyon? Kanaldan gəyən abunaçları üçün 2 milyon somət bərəmə işləcəm ağa. Yenə. Kredit sizlədə bağmı, yox mu nün ərsələ? Kreditimiz bağa, beymələl, ilacı bağırsa, koldan gəyən çətib bərəməz ağa kredit. Kimə karidla, klient gəyən vaxt pasport plastiklərini alıb gəsinlər. İlacı barəsə çıxaracaq hərəkət ətib bərəmiz ağa. Baxladı, müddətli tolava ya, 0%-dan deyənlə, bomb istədəm axıqlı? Ağa, 0%-lıqlarımız bağ,
Bunun xalasala, bunun variant xalasala bu işi kredit əlamatı bərib biləmiz. BML dükana pasport plastiklerini at, gəlsinə kreditçi ballarımız amma BML görüb teşirib bərədilər. Yine kreditin soranın səbəbi 0%'dan yani proqramalara bakın, nəsi yasavda şu proqramalara aborotlarınızı salıb görədi, doğru geçsə bərədi, xuda xalasa. Kan indi Xudayar, nə o görsətəmiz yenə? Karan abi, asortiment desək, min nəziyat vəzlərimiz var. Ava. Həməsini baxasak, çıxadınsak videomuza, muzun optiyetədəğə. Karan, qaz plitələrimiz 1 milyon 800'dən başlı 2,5 milyon çəkə lüks zorlarını tapıb bərəmiz. Nərsələn, karakteri bir nətmi də. Karan, qısqa sıqa tipi alı tipətəmiz xaladeniklərə gələdə olsaq. Qalq getməsə xaladeniklərə. Ama xaladeniklərə gələdə olsaq, razmiyə nəqarab kitçiləri 2,5 milyon somdan başladı. Karanguş kettleri yeterdi 10, 14, 17 milyon açar bak xaladeniklerimiz. En yarızdan 2,5 milyon. En yarızdan kitçileri 2,5 2 milyon sonundan başladı. Ofis ne üçün? He? Ofis ne, öy üçün, her xil variantları bağı. Bandoja, karang, sezon vecimize gelemiz, tlizerlerimiz. Tlizerlerimizi bakaları karang, 32'likten ta 98 tlizerimizize bağı. Yine tlizerler. Tlizerlerimiz. 1,5-2 milyon somdan başladı. İçinde kranç seyinlerin bağı. Asıb toyaman deyən adamlar için kranç seyinli boladı. Tilizirlər 32'likdən 98'likə çap bağı tilizirləri. BML gələr ədilə. Gəlistirib çot gətib bərəmiz ağa baxalanı. 98'likə çap kətdə tilizir gərək desələ kətdələrinə mətib bərəmiz. BML al. Telefon qılıbam soruyu vərəslə ilə arxlarını videom çözüb gitməsində tutdular. Asortiment köp. Karanga 50'lik razmiyelerimize gələd olsak, 50'lik mesela zala koyaman deydi adamlar için, 50'liklere gələd olsak 4 milyon sonuna 4,5 milyonlar için boladığı 50'lik razmiyelerimiz. Sizin kanalınızdan gelsin, ağa yenem geliştirip bakalım, çot getip beremen ağa abunacılarıza. Adlarını, firmaların adlarını Nautilus olur 50'lik ingilizce. Karanga, hemen brandım var. LG deyimle Samsung, ha. Premier, Cell. Həmə brendim tapıb bərəmən ağa gəlsələ, aytsala, həmə brendim bağa. Xuda xalasa abunəçiləri izləyib YouTube kanaldan, Kərim Bayamı kanalından görüb gəl atırman desələ, baxalanı yenəm gəlişdirib çot gətib bərəmən ağa baxalanı. Yine xalqımız üçün faydalı bir dükan bubdu. Görəsə, narxlarını salışdırıb, haqiqatdan arzan. Azı bir de geç hop getdi, geç sesiyom ki, tutu bugün geçici İslamımız 28. August. Geçki 10 oldu azı. Çünkü qısqa qısqa qılamız. Karan, varışçı panel, nastolli mebel gerek bana dedi klientlerimiz için, mücazlarımız için nastolli variantlarım var. Goodwill kampanyanı, Vichke, 5 gözlü gaz plite, 4 gözlü gaz pliteleri hemen modeller ne tip verəmiz ağa. Bu Germanski məsəl, bu da Goodwill? Bu ağa, brand italyanski zborkaları xarxıl, köp dükanlarda alıp satıp durğun uşlarlar mümkün. Bulan Türkiye, İtalya, Özbekistan zborkaları bağı. Her xilisi bu da. Olan, şuna dikkatli olup alsınlar. Bizə çüntürüb aytib bərəmiz. Məsələ bərəsdə axı. Alın, özlərimiz çüntürüb Özbekistan olsa Özbekistanda bərəmiz. Bunu bunlar ikisini palanzomalığında köpək əmbiyyidən. Karanga, alın, model köp, bir məbir aytib otursaq, aytikamızda videomuz çözüb getirdi. Bu modellərim 2 milyon somdan ta 3,5-4 milyonlara çap olad ağa. BML al, gəlsələ. Çot gətib bərəmiz. Kerim Bey, özür sorayım ben. Videomuz uzun olup getiriyorsam saat 10 oldu. Abunaçılarınız için alt tutmaz, abunaçılar için. Görsünler, üniversiteler. Aytılmayın kalan vəzlər, kızı kıtdurgan vəzlərin baxalarını bilişlər için BML telefonu versinler. Alınmayın kalanımız için üzür ağa. Narxlarını kap getirgen olsa BML telefon kısaysa aytalım. Mesela ayda Blender ile kap getirdi. Kondisyoner bir soru haberleyiz şu anda kondisyonerini aytalım. Ağabey, kondisyoner kap getirmez şun çayac aytık. Karanga, kondisyonerlerime gələd olsak 12'lik modellerim karang. X-Tron brandımı 12'lik modellere alıp barıb koyup verişleri bilen 4,5 milyon somet bərəmiz. Banda her xil modellerim var. Citronic, Premier, Volmer. Həmin dərsələrimiz var. Avalon dərsələr. Avalon'a tapıb bərəmiz abi. BML al. Xaqlasalar yine Citronic 12'lik, 9'lik, 18'lik, ta 100'lik etika modellerini tapıb bərəmiz abi. BML gələrsində baxalanı gəlişdirib. Alıp barıb ustanovka bir tim pul tələmidilə. Alıp barıb koyup bərəmiz. Xarəzm boyuca. Yine. Xalasayza stoke. Mini variantlar ambayna, kondisyonerlerini kıdır bürgenler için asortiment var. Yine ek kefen belediler, zakaz boyunca. Yüzlük adım demedim, niçik demedim, minik yüzlük demedim. Yüzlük bağlı, yüzlük eçe. Yüzlük buladı ben ilk ettesi. Olan, ilk ettesi yüzlük oladı. Ağa. Özel iskok kız. Olan, hazır hava salkın olan hesabına. Yok mu, üniversite, ne vardı bunun adı? Kuller, kuller yadımdan çıkıyordu. Kullerlerini
Tiğinde ya baklaşkenin üstüne koymak karar adamla kıynaladı. Karanga, bu ne modeli ben? Bak, sel brandını çizsi Xtay növacağı. Kaçısvalar zor. Bakalaş geteyini ayal kişiler için karar, kettarak adamlar için 19 yıl kütlerişlerimi zor muydu ağa? Bu ne sende? Bakası 950 min sonundan başladı. Yine bu modellerin 950 min sonundan başladı ağa. Ta 1 milyon 800'lere çap oladı ağa. Bu modelim ayıp ötemen indi. Aytkandan çüntürgenden ki bu modelime 1 milyon 300 milyon veremem. Gelsene bak arkadaşlar 1 milyon 900 istiyor. Özler motor işleri var içinde. 1 milyon 600 bula 950'den başladı. 950'den başladı ta 1 milyon 800 1 milyon 700 milyon çarpar. Kalanları yine ala veresi zakaz bile. Gazı kıyıza koşamam da sezon yenen bir özümüz Aytip GTL'a pilsoslarımız. Pilsoslarımız 1 milyon sonundan başladı. Hahlan modelleri. Bu ki 2 milyon sonra maça bak, 1 milyon 900, 2 milyon sonra maça bak. Benim adresi de sizin kanalınızdan bunu açtım hem de. Bu meçitlere, kette filisosla meçitler için, kıdır bürgenler için arzan yeri olsa iş verden harit kıla verinler. Yine bir tarik atıp verinler, yakınlarıza. Şu bilen yekülüyümüz ya, Sakurmadlı kanalımız azaladı, bir telefon numaralarını açıp versen. Karanga, benim orasında 97'lik 260 53 33. Haklağın, kızıktırgan savallarına cevap veremez. Aytılmayın kalan derseler için hem özür bakalar. Aytılmayın kalansa benim alırıp sonrası ala bakalarını canlaştırıp etmez. Kudu yine ki yengenlere de, komentere de yazsayızla şunlar senelere sorumuz. Haladın iklenen palansomdan palansomadan dedi. Yine ne o kaldı? Glavnik haladın iklenen kama da ha? Aytık onu. Tamam, aytıp ettik ya bakalanı. Kurup dinlerseler. Aytılganlar için aytık. Kemçilik olsa özür sorayım an. Ese, rahmet sana işlerine Ahmet, dükkanım Ahmet, halkı için hizmet kıladan dükkan boktu bir zor boktu, taklapla. Yaxşı, sizsem gelip durun her vaxtdan, şimdi video alıp abone olsun için video atıp verip duramız. Geç olsam gelerin, benim al. Sağ olun, Ahmet işlerinize, Berçen'i, rahmet isterim.